Hər vaxtınız xeyir. Yeni həftədə xoş gördük. Problem yenə də öz missiyasına davam edir. Sizin bizə ünvanladığınız müraciətləri cavabsız qoymamaq üçün əlimizdən gələni edirik. Amma sizdən də verilişin məzmununa uyğun müraciətlər göndərməyinizi rica edirik. Bir daha xatırladırıq ki, problem verilişi sizin cavabsız qaldığını hesab etdiyiniz şikayətləri işıqlandırmaq üçündür. Bu proqram hansısa xeyriyyə cəmiyyəti və ya təminat fondu deyil. Şikayətinizi göndərmək istədiyiniz ünvana gəlincə, bu Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Bu ünvana göndərdiyiniz məktublarda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı şəxsi məlumatlarınız, ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və telefon nömrəniz əksini tapmalıdır. Bundan başqa qaynar nömrəmiz yenidən fəaliyyət göstərir. 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə şikayətlərinizi göndərə bilərsiniz. Əlbəttə şəxsi məlumatlarınızı göstərmək şərti ilə. Beləliklə başlayırıq. Əvvəlcə bugün işıqlandırdığımız sujetlərlə qısaca tanış olaq. Vətən müharibəsi qazisini problemə üz tutmağa vadar edən səbəb. Şikayətlərindən ibarət 9 kiloqramlıq sənəd toplayan təqaüdçü. Keçmiş idman məşqçisinin problemi nədir? Vətən müharibəsi qazisi bir sıra medallara layiq görülmüş Vüsal Kərimli problemə müraciət edib. O, 50-lik dərəcəsini ala bilmədiyindən şikayətçidir. Əməkdaşımız Vüsalın Sumqayıtda yerləşən evində qonaq olub, onun problemini dinləyib. Həmin sujeti təqdim edirik. Onların bəziləri vətən yolunda canından keçdi, bəziləri də bədənlərinin müxtəlif hissəsini itirərək qazi oldu. 44 günlük vətən müharibəsində qəhrəmanlıq nümayiş etdirən igidlərdən biri də vətən müharibəsi iştirakçısı, cəsur döyüşçü medalları ilə təltif edilmiş 19 yaşlı Vüsal Kərimlidir. O, həmçinin Füzuli, Cəbrayıl, Şuşa rayonlarının azad edilməsi uğrunda medallarına da layiq görülüb. Yəni, mənim ən böyük arzum olub döyüşlər vaxtı şəhid olmaq, onu mən qismət olunub qazi olmuşam. Vüsal, Cəbrayıl və Şuşa uğrunda gedən döyüşlərdə ağır yaralanaraq kəllə beyin travması alıb. 27 sentyabr tarixindən döyüşlər başlayan gündən döyüşlərə qatılmışam. Oktyabrın 4-ü Cəbrayıl uğrunda gedən döyüşlərdə sağ baldırımın güllə yarasından yaralanmışam. Gecələr yatanda, məsəl üçün, problemlərim olur, arada yaddaş bozğunluğum olur, dərmanlarla yatıram beləncinə. Hazırda Sumqayıt şəhərində kirayədə yaşayan Vüsal ev şəraitində müalicə aldığı üçün hərbi xidmətini davam etdirə bilmir. Anası Ellada Kərimlinin sözlərinə görə, həkimlər Vüsalın vəziyyətini ağır qiymətləndirməyib. Bu halı isə ailəni ciddi narahat edir. Çünki Vüsalın həm müalicəyə, həm də psixoloji yardıma ehtiyacı var. Uşağı müalicə elətdirməli, başında qan yığılması var beynində. Sonra ayağında biraz soyuq olan kimi güllənin yarası incidir. Qolu çıxıqdır yerindən, korsetdədir hal-hazırda. O həkimdən o həkimə göndərirlər, o həkimdən o həkimə. Hər dəfə də mənim evladım Sumqayıtdan Bakıya yol pulu gedir. Mən özüm bir tək yoldaşım işləyir. Mən işləmirəm, oğlum xəstə, o balaca məktəb şagirddir. İmkanımız yoxdur həqiqətən də. Vüsalın sözlərinə görə ailəsinin maddi durumu heç də ürək açan deyil. O deyir ki, hərbi xidmətə yollanmadan öncə ailəmə maddi dəstək olurdum. Yaralanandan sonra isə əmək qabiliyyətimi itirdiyim üçün çalışa bilmirəm. Yəni, mən burada olan vaxt əsgərə getməmişdən qabaq mən işləyirdim, kömək edirdim evə falan. Yəni, indi mən əsgərə gedəndən sonra bir dənə atam işləyirdi. O da mən əsgərlikdə idim. Mənə baxsın, evdəkilərə baxsın, yəni çətinlik də, həm də kirayədə qalır. Mən noyabr ayından 50-liyimi istəmişəm, yəni Şuşada yaralanan vaxtdan sonra. Mən gedirəm qospitala, məsəl üçün, məni deyirlər 10 gün yatmalısan, sonra bəlkə sağaldın. Yəni gedirəm, gəlirəm, bir irəliləyiş olmur. Oradan dərman təmin edirlər ki, sağalacaqsan, həmən dərmanlardan qəbul edirəm, yenə də sağalmıram. Yəni, əvvəlki vəziyyətimdə qalıram. Qazimizin anası Ellada Kərimli deyir ki, dəfələrlə əlilliyin müəyyən olunması üçün hərbi hospitala müraciət etsə də, komissiya çağırılsa da, bir nəticəsi olmayıb. Uşağın sənədlərinə görürlər ki, orada uşağın, məsələn, kontuziyası var, öz davamlı ağır kontuziyadır. Hər dəfə götürüb onu yüngül yazırlar. Hər dəfə uşağı ora göndərirlər, bura göndərirlər, ancaq məzuniyyət evə göndərir. Bu məzuniyyətə də gəlirsə, bu uşaq evdə bizim imkan yoxdur onu müalicə elətdirməyə. Bu uşağın 50-lik qrupunu bərpa eləsinlər. Qazimizin indi bir problemi var. Yenidən sağlamlığına qovuşub, ailəsinin maddi durumuna dəstək olmaq. Biz isə üzərimizə düşəni edib, məsələni araşdırdıq.
Məsələ ilə bağlı məsul qurum Müdafiə Nazirliyinə müraciət etdik. Oradan bizə bildirildi ki, qazimiz 16 fevral tarixindən evindədir. Onlara hərbi hissəyə təyinat vərəqəsini hospitala göndərmək tapşırığı veriblər. Nazirlikdən onu da əlavə etdilər ki, hazırda bu məsələ ilə bağlı araşdırma aparılır. Araşdırma bitəndən sonra geniş məlumat veriləcək. Bugün Vüsalın ən böyük istəyi yenidən öz sağlamlığına qovuşmaqdır. İnanırıq ki, həkim mütəxəssislərimizin köməyi ilə Vüsal istəyinə çatacaq. Ümid edək ki, qazimizin bu problemi də qısa zaman kəsiyində həllini tapmış olar. Mövzunu diqqətdə saxlayacağımıza söz veririk. Fəxri bədən tərbiyəsi və idman işçisi Bəhman Əkbərov da şikayətçidir. Onun problemi yaşayış şəraiti ilə bağlıdır. Probleminin həllinə gəlincə, onu da sujeti izləyərkən öyrənəcəksiniz. Gördüyünüz bu şəraitsiz bir otaqlı mənzildə Azərbaycan Respublikasının fəxri bədən tərbiyəsi və idman işçisi, keçmiş sirinin sambo və cudo üzrə iki dəfə idman ustası Bəhman Əkbərov 6 nəfər ailə üzvü ilə birlikdə yaşayır. İdman sayəsində böyük xidmətləri olduğunu deyən 54 yaşlı Bəhman müəllim evsizlikdən şikayət edir. Vaxtı ilə bir çox beynəlxalq yarışlarının, eləcə də ölkə daxili çempionatların iştirakçılarının məşqçisi olan Bəhman Əkbərovun bugün sağlamlıq durumu da yaxşı deyil. Şəkərli diabetdən əziyyət çəkən müsahibimiz infarkt keçirib və ona əlillik qrupu təyin olunub. Qeyd edək ki, Bəhman müəllimin 4 oğlu atalarının yolunu davam etdirir. Onlar ölkə daxili yarışlarda mübarizə aparıb, hətta mükafat da qazanıblar. Gecəmi, gündüzümü idmana sərf eləmişəm və güman eləyirdim ki, canım sağlamam da. Yəni, haradasa bir torpaq götürüb, bir ev eşi quracam. Sonradan elə oldu ki, 2011-ci ildə birdən-birə ürəyimlə infarkt keçirdim. Daha düşdüm döşəyə, pastellərə. Amma ona baxmayaraq yenə sağalıb müəyyən qədər geriyə yenə işimi aparırdım. Və külfət də böyüdü, elədi, imkansız oldum hər tərəflə. Həm də orta məktəbdə müəllim işləyirdim. 2013-cü ildə həmən məktəbi mən hərbi şahin idman oyunlarına Respublika birincisi etmişəm. Hətta 2007-ci ildə olimpiyadaya gedən cüdo üzrə yığma komandanı İsmail rayonunda təlim məşq toplantısını şəxsən mənə tapşırıblar. Onların deməli, fiziki işin və bizim o xeyirli işimizdə apardı Endur Məmmətli, olimpiyada çempionu etdi Mövlud Müləliyev 3-cü yerə. Yəni, bunu bütün efirlə də deyiblər ki, İsmail rayonundan olimpiyada hərəkat. Sərbəst küləş yığma komandası dəfələr rayonunda yəni bizim köməkliyimiz olub. Yəni, mən daimi gecə-gündə çalışmışam ki, Azərbaycanda vətənpərvər ruhlu insanlar olsun. Öz ailəmdir, uşaqlarım namısı, biz bayraqdarıq, qardaşım baş məşqisi cüdodan İsmail rayonunda. Yəni, biz daimi dövlət üçün işləmişik. Bəhman Əkbərovun müraciəti ilə bağlı Azərbaycan Cüdo Federasiyası, Gənclər və İdman Nazirliyi həmçinin Milli Olimpiya Komitəsi ilə əlaqə saxladıq. Məlum oldu ki, Bəhman Əkbərov müvafiq qurumlara müraciət etməyib. Milli Olimpiya Komitəsindən isə o da bildirildi ki, idmançılara evlər müəyyən şərtlər əsasında verilir. Belə ki, idmançı mütləq Olimpiya oyunları, dünya və ya Avropa çempionatının qızıl medalını qazanmalıdır. Bu halda idmançı və ya onun məşqçisi mənzillə təmin edilir. Təqdimatı isə qalib olduğu idman növü üzrə Federasiya, Gənclər və İdman Nazirliyi ilə yanaşı Milli Olimpiya Komitəsinə göndərir. Kağız daşıyıcıda olan sənədlərin vərəqlə deyil, çəki ilə hesablandığını təsəvvürünüzə gətirə bilirsiniz? Yox, söhbət maklatura qəbulu məntəqələrindən getmir. 82 yaşlı Mahmud Qasımov indiyə qədər müxtəlif ünvanlara yolladığı şikayət məktublarını, məhkəmə sənədlərini məhz kiloqramla ölçür. Bu çəki isə nə az, nə çox, düz 9 kiloqramdan artıqdır. Mahmud müəllimin problemi nədir, onu da növbəti sujetimizi izləyərkən öyrənəcəksiniz. 82 yaşlı şikayətçimiz Mahmud Qasımovun evinə ayaq basan zaman bizi heyrətə salan məqam masanın üzərinə düzülmüş çoxlu sayda sənədlər oldu. Ağsaqqalın təəccübümüzə cavab olaraq,
Bu hələ sənədlərin bir hissəsidir. Ümumilikdə onların həcmi 9 kiloqramdır deməsi məsələnin onun üçün nə qədər əhəmiyyət kəsb etməsindən və işin çətinliyindən xəbər verirdi. Vəziyyətlə tanış olduqca bunun həqiqətən belə olduğuna tam əmin olduq. Mahmud müəllim uzun müddət İmişli rayon kənd təsərrüfatı idarəsində, daha sonra Aqrar Sənaye Kombinatında Dövlət Texniki Nəzarət Müfəttişliyinin rəisi işləyib. İş fəaliyyətinin son 2 ili onun üçün əsl problemə çevrilib. Bu problem isə artıq 24-cü ildir ki, davam edir. Mənə bəlli olmayan səbəbdən 2 il mənə mütəmadi əmək haqqı vermədilər. Yəni, 97-ci ildən 11 yanvar 99-cu il tarixə kimi. 11 yanvar 99-cu ildə idarənin fəaliyyətinə xitam verildi. Mən başqa şey istəmirəm, ancaq halal ümumiyyət işlədiyim illərdir. Mahmud müəllim yaşadığı problemlə bağlı məhkəməyə müraciət edib. Daha bir heyrət doğuran rəqəm, onun iştirak etdiyi məhkəmə proseslərinin sayı 46-ya bərabərdir. Nəticəsinə gəlincə, qərarlar onun xeyrinə olsa da, heç biri şikayətçinin istəyini yerinə yetirə bilməyib. Kənd Təsərrüfat Nazirliyi Səbal rayonu ərazisində yerləşdiyinə görə, mən Səbal rayon məhkəməsinə müraciət elədim. Səbal rayon məhkəməsinin hakimi Ziya Əlgeyev bu prosesə baxarkən 07-ci yanvar 2000-ci ildə qərar çıxartdı ki, iddiaçı Qasım Mahmud Əlbəyoğluna məxsus 07-ci yanvar 97-dən 14-ü avqust 98-ci il tarixə kimi kənd təsərrüfatı nazirliyindən tutulub ödənilsin. Kasasiya şikayəti verdiyim Bakı Şəhər Məhkəməsinə. 02-01-97-ci ildən 11 yanvar 99-cu il tarixə kimi mənim əmək haqqımın kənd təsərrüfatı nazirliyindən tutulub ödənilməsi üçün qərar qəti elədi. Lakin 20 ildən çox müddət keçməsinə baxmayaraq həmin qərar icra olunmur. Mahmud müəllimin bu problemlərini artıq tez-tez müraciət etdiyi dövlət qurumları və məhkəmələrlə deyil, müstəqil ekspertlə araşdırmaq qərarına gəldik. Vəkil Seymur Yusifli şikayətçinin probleminin həlli yolunu izah etdi. Səbəl rayon məhkəməsinin müvafiq qətnaməsinə əsasən, şikayətçinin müvafiq icra hakimiyyəti orqanında işlədiyi 2 il müddət üçün ödənilməyən əmək haqqı ilə bağlı 2800 keçmiş manat ekvivalentinə uyğun ödənilməyən əmək haqqının müvafiq qurumdan tutularaq şikayətçiyə ödənilməsi qət edilmişdir. Müvafiq icra hakimiyyəti orqanı 562 manat, yəni yeni manat ekvivalentinə vurulmaqla 562 manat məbləğin ödənildiyini bildirir və həmin məbləğin ödənilməsi də sənədlərdə, müvafiq sənədlərdə göstərilir. Həmin 562 manat məbləğində pul ödənildikdən sonra icra məmuru Sabahil rayon məhkəməsinə icra icraatının icrasına xitam verilməsi ilə bağlı təqdimatla müraciət etsə də, sözügedən təqdimat Sabahil rayon məhkəməsinin qərarı ilə təmin edilməmiş, sözügedən qərarda Bakı Apellyasiya Məhkəməsi tərəfindən qüvvədə saxlanılmışdır. Bunun da səbəbi ondan ibarətdir ki, borçlu orqan 562 manat ödənilən məbləğin həqiqətən həmin 2 il dövrü əhatə etdiyini sübuta yetirə bilməmiş və eyni zamanda həmin məbləğin tam məbləğ kimi tam məbləği əhatə etdiyini sübuta yetirə bilməmişdir. Deməli, mahiyyət etibarı ilə həmin sözügedən əmək haqqı tam məbləğdə ödənilmədiyi üçün icra məmurunun da təqdimatı məhkəmə tərəfindən təmin edilməmişdir. Daha sonra 2021-ci il tarixdə icra məmuru müvafiq ekspertizə təyin etmiş və ekspert rəyinə əsasən şikayətçi 1140 manat 72 qəpik məbləğində pul vəsaitinin ödənilməsi nəzərə tutulmuşdur. Müvafiq icra hakimiyyəti orqanı 562 manat məbləğində ödəsə də, məbləğində pul vəsaitini ödəsə də 1140 manat 72 qəpiyi həmin məbləğ tam əhatə etmir. Deməli 1140 manat 72 qəpikdən 562 manat çıxıldıqdan sonra həmin vəsait tam ödənildikdə İcra icraatının icraatına xitam verilə bilər. Belə olan halda şikayətçi icra məmurunu ərizə ilə vəsadətlə müraciət edib, müvafiq qurumun hesabına inkasso qoyularaq, həmin məbləğdə vəsaitin tutularaq ona ödənilməsinin təmin edilməsini tələb edə bilər. Məsələnin həlli istiqaməti bu yolla öz həllini tapa bilər. Mahmud müəllimə sənədlərinin həcmi daha da artmadan probleminin qısa müddətdə həllini arzulayırıq. Sonda sözün əsl mənasında bugünün probleminə çevrilmiş məsələyə toxunmasaq olmaz.
söhbət paytaxt ərazisində fəaliyyət göstərən uşaq bağçalarının işi ilə bağlı ortaya çıxan anlaşılmazlıqdan gedir. Əslində, məsələ nə yerdədir? Növbəti sujeti izləyərkən öyrənəcəksiniz. Bakı, Abşeron, Sumqayıt, Gəncə, Şəkidə məktəblərin aprelin 5-də bağlanacağı ilə bağlı qərar verilən gün təhsil naziri Emin Əmrullayev canlı yayımda sözü gedən şəhərlərdə bağçaların ənənəvi şəkildə fəaliyyətini davam etdirəcəyini vurguladı. Məktəbə qədər təhsil müəssisələri işləyən anaların, o cümlədən özəl sektorun, o cümlədən yaş öyrənməsini nəzərə alaraq orada distant təhsil mümkün deyil demək olar. Yəni bu anlamdan bağçalar distant təhsilə və yaxud da bağlanmır növbəti günlərdə. Amma aprelin 5-i övladlarını uşaq bağçalarına aparan valideynlər bağlı qapı arxasında qaldılar. Belə ki, sosial şəbəkələrdə paylaşım edənlər bağçaların işləmədiyini bildirdilər. Biz isə bir neçə bağça rəhbərliyi ilə əlaqə saxladıq. Cavabında isə onlar müəssisələrinin işləməmə səbəbi kimi peyvəndləmə prosesini göstərdilər. Xatırladaq ki, ölkə başçısı İlham Əliyevin 2011-ci il sərəncamına əsasən uşaq bağçaları və körpələr evi təhsil nazirliyindən alınaraq müvafiq icra hakimiyyətləri tabeliyinə verilib. Hazırda ölkədə 1672 uşaq bağçası və körpələr evi fəaliyyət göstərir. Məhz bu səbəbdən Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyindəki Bakı Şəhər Məktəbə qədər təhsil müəssisələri və Uşaq Evləri İdarəsi ilə əlaqə saxladıq. Həmin qurumdan aldığımız məlumata görə Bakı şəhərindəki dövlət məktəbə qədər təhsil müəssisələrinin fəaliyyəti davam edir. Bağçalarda çalışan işçi heyətin qısa müddət ərzində tam tərkibdə peyvənd olunması ilə bağlı tapşırıq verilib. Odur ki, aprelin 6-sından etibarən valideynlər övladlarını əminliklə uşaq bağçalarına apara bilər. Sonda bir daha xatırladaq ki, aprelin 5-dən etibarən Bakı, Sumqayıt, Gəncə, Bakı şəhərləri və Abşeron rayonunun ümumtəhsil müəssisələrində əyani tədris dayandırılıb. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Bundan başqa 055 510 0202 telefon nömrəsi də sizin xidmətinizdədir. Hələlik.